yaralı, gülle deyen farkı yoktu hamı gedir. Niye? Çünkü gayretimiz var, vicdanımız var. Biz ermenilerin ayağı altında koya bilmərik bu torpağları. Dediklerini ettiler. Düşmene bir karışla torpaq koymadılar. Onların sayesinde artık ərazi bütövlüyü təmin olunmuş Azerbaycan var. Kapitan Elçin Muradov'un da düşmən üzerindeki şanlı zəfərdə payı az değil. 8 saat mühasirədə qalan cəsur zabitimiz minalanmış sahədən düzgün addımlayaraq ondan çox yaralı hərbçini döyüş meydanından çıxarıb. Yaralanıb, amma geri çəkilməyib. Düşmənin canlı qüvvəsini məhv etməyi bacarıb. İnşallah görəndə sağalım kimi Allah deyən olsun. Bəzən əlimə silahımı götürüb. Hansı ki düşmənlər bizim o torpaqlarımızı dağıdırlar, bataqlığa çöndəyirlər, orada inşallah əlimizlə güllər əkək. Təcrübəli zabit düz 30 gün yaralı vəziyyətdə döyüşüb. Yalnız böyük qələbədən sonra noyabrın 12-sində əməliyyat olunub. Oğlunun qəhrəmanlığından fəxrlə danışan Ağabəyim ana deyir ki, o günlərdə hər şeyi gözə almışdıq. Bilirsiniz mi mənə nədir? Dedi ana, ola bilsin ki, mən şəhid olum. Ana üçün bu zəng, bu deyilən söz çox çətindir. Ola bilsin ki, mən yaralı olum. Ola bilsin ki, mən əsir düşüm. Ana, başımı dik tut. Sənin oğlun vətən uğrunda gedir. Yadındadır mı? Mən kiçik yaşlarımdan müharibə başlanmışdı. Qoy mənim evladıma qalmasın. Qisası gələcək nəsillərə qoymadılar. Vətən savaşında hər kəs bir yumruq kimi Ali Baş Komandanın ətrafında birləşdi. Biz birlikdə güclü olduq. Biz onları məsələ indi tanıdıq ki, bunlar nə qədər ürəkli oğlanlar var, nə qədər ürəkli oğlanlarımız var ki, bunlar irəli, doğru, qabağa doğru getdilər. Yəni geri çəkilmədilər. Fikirləşmədim, övladım şəhid gələcək, övladıma nə isə olacaq və yaxud nə xəbərlə gələcək. Amma fikirləşirdim ki, bugün Füzulinin filan kəndini aldılar. Şükürlər olsun Allahımıza. Ali Baş Komandanıma təşəkkür edirəm. Onunla fəxr edirəm. Fəxr edirəm ki, mən Azərbaycan anasıyam. Fəxr edirəm ki, mənim belə deyə bilmərəm. Hələ lider də yox. Deyərəm ki, mənim belə qardaşım var. Qazanılan şanlı qələbə tək qəhrəman döyüşçülərin doğmalarını sevindirmir. Elçin kimi igidlər böyük bir elin fəxridirlər. O anaların, o ataların əllərindən öpürəm ki, belə qəhrəman, Elçin tək vətənpərvər oğullar yetişdiriblər. Həqiqətən, baxın necə onda vətənpərvər hissi var, vətəni sevmə hissi var ki, özü uşaqlıqdan elə istəyib ki, hərbiçi olsun, zabit olsun və o arzusuna da çatdı. Vətəni qorumaq şərəfdir. Bu şərəfə isə Elçinin qardaşı Elvin də layiq görülüb. O da hərbçidir. Qəhrəman qazimiz kimi vətəni qoruyur. Qorunmalıdır bu vətən. O bizə ulularımızdan yadigardır. Biz isə onu övladlarımıza miras qoyacağıq. Günel Habilqızı, Pərvanə Nəhmədqızı, Rövşən Məmmədov, Xəbərlər.